Britaniyalı tədqiqatçılar ağciyərin ən incə bronxiyallarına çatmaq üçün kifayət qədər kiçik olan robot çadır hazırlayıblar. Xərçəngin ilk əlamətlərini aşkarlaya bilən və xərçəng hüceyrələrini məhv edə bilən robotun xəstələri effektiv müalicə edə biləcəyi düşünülür. Leeds Universitetinin Storm laboratoriyasında alim və mühəndislər qrupu tərəfindən hazırlanmış kiçik cərrahi robotun diametri cəmi 2,4 mm-dir və maqnitlərlə idarə olunur. Ultra yumşaq silikondan hazırlanmış bu tentəsil təxminən 80 mm uzunluğundadır və bir-birindən asılı olmayaraq hərəkət edə bilən bir-birinə bağlı silindrik hissələrdən ibarətdir. Araşdırmaya görə, standart avadanlıqlardan %37 daha dərinə çata bilən robot tentəsil ağciyərlərimizdəki ən kiçik bronxial borulara belə nüfuz edə və ənənəvi prosedurlardan daha az toxuma zədələnməsinə səbəb ola bilər. Türkiyəli alim döş xərçəngini erkən aşkar etmək üçün geyilə bilən ultrasəs cihazı hazırlayıb, tədqiqatçılar indiyədək yalnız cəsədlərin ağciyərləri üzərində təcrübə apardıqları üçün tentəsil hələ canlı xəstələr üzərində sınaqdan keçirilməyib. Lakin tədqiqatçılar əmindirlər ki, bu texnologiya ağciyər xərçəngini müalicə üsulunda inqilab yarada bilər. Hazırda xəstələrin ağciyərlərini müayinə edən həkimlərə 3,5-4 mm ölçüdə olan və burundan bronxial keçidlərə daxil olan bir alət olan bronxoskopdan istifadə edərək əldə edilmiş toxuma nümunəsi lazımdır. Ölçüsünə görə bronxoskop ağciyərlərin kiçik borularının dərinliyinə gedə bilməz. Lakin yeni robot çəngəl bunu bacaracaq, deyə alim bildirib. Tentəsil maqnitlər tərəfindən idarə olunur və onun gedişi əvvəlcədən proqramlaşdırılmışdır. Ağciyər xərçəngi dünyada ən çox diaqnoz qoyulan ikinci xərçəng növüdür və bütün dünyada kişilər və qadınlar arasında xərçəngdən ölüm hallarının əsas səbəbidir. Tentəsil istənilən nəticəni versə, bu ölüm hallarının sayı azalacaq. Fərid Yusif, ITV Xəbər.